narkotik. 2 ay narkotik inzibati xətalar məcəlləsinin 206-cı maddəsi. Yəni əvvəlki həbsinin eynisidir. İyunun 1-i siyasi fəal Fuad İsmailovun apellyasiya məhkəməsi keçirilib. Vəkil Cavad Cavadov bildirir ki, məhkəmədə Elçin Sadıqovla birlikdə iştirak edərək bir neçə vəsadət qaldırıblar. Lakin hakim heç birini təmin etməyərək məhkəmə qərarını qüvvədə saxlayıb. Qeyd edək ki, Fuad İsmailov mayın 22-sində Suraxan rayon məhkəməsinin qərarı ilə İnzibati Xətalar Məcəlləsinin 206 şəxsi istehlak miqdarında qanunsuz narkotik əldə edilməsi, saxlanılması, daşınması maddəsi ilə ittiham olunaraq 60 gün həbs olunub. Biz bunu haradasa anlayışla qəbul edirik, amma ən azından 1-2 nəfəri buraxıla bilərdi. Məhkəmədə Elçin Sadıqovla mən iştirak elədik vəkil kimi bir neçə vəsadətlər verildi və orada narkotiklərin əl barmaq izlərinin çıxarılması, kamera görüntülərinin götürülməsi, bu məsələlərlə bağlı, sonra əllərində qandal izi var, onunla bağlı ekspertizanın keçirilməsi, bu məsələlərlə bağlı vəsadətlər qaldırdı. Vəsadətlərin heç biri təmin olunmadı. Fuad da özü də iştirak elədi, özünü təqsirli bilmədi. Narkotik maddənin ona aidiyyatının olmadığını bildirdi. Ümumiyyətlə, narkotik istifadəçisi olmadığını bildirdi. Təəssüf ki, məhkəmə 2 ay həbsi qüvvədə saxladı. Onun əvvəlki işi artıq Avropa İnsan Hüquqları Məhkəməsindədir. Bu qərarı da götürəndən sonra göndərəcəyik bu işi də Avropa Məhkəməsində. Üzr istəyirəm. İşkəncə ilə bağlı istəyirəm. Belə, əvvəlki kimi ona işgəncə verilməyibdi. Yəni, belə də. Ümumən götürüləndə bu dəfə elə münasibət olmuyordu. Ona görə biz bu məsələ ilə bağlı, yalnız o qandal izləri ilə bağlı məsələləri qaldırmışdıq. Belə. Həbsinlə nə əsaslanır? Həbs narkotikdir. 2 ay narkotik inzibati xətalar məcəlləsinin 206-cı maddəsi. Yəni, əvvəlki həbsinin eynisidir. Nəyə görə həbs edilir? Ümumi olaraq da hansı yazılı statusa görə mi, yoxsa siyasi fəaliyyətinə görə mi? Formal olaraq iddiamlar narkotikdir. Ümumən özü bildirir ki, o söylədiyi ifadələrə görə, seçki vaxtı, seçkidən sonra olan fəallığa görə, yəni buna görədir. Onun özü elə düşünür. İnzibati həbsinin hər hansı bir təsir olunmuyor? Yox, xeyr. İnzibati saxlanılan yerində saxlanma şəraiti ilə bağlı hər hansı bir şikayəti yoxdur. Qanında aşkar olundu mu onun artıq? Yox. Tibbi müayinə keçən dəfə də keçirilməmişdi, bu dəfə də keçirilməyib. Keçirilməmə səbəbi nəyə göstərir? Bu dəfə, keçən dəfə ümumiyyətlə keçirilməmişdi. Bu dəfə rəsmiləşdiriblər ki, Fuad İsmailov imtina eləyibdi keçirilməsindən. Özü bu haqda nəsə bir fikir bildirdi? Özü bildirdi ki, ehtimalsızlıq var, ona görə imtina eləyibdir.